Füzuli rayonunda yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat verib. Bildirilib ki, aprelin 21-də saat 7 radələrində Füzuli rayonunun Üçbulaq kəndi ərazisində Abşeron rayon sakini idarə etdiyi Mitsubishi pikap L200 markalı avtomobili aşırıb. Nəticədə sürücü hadisə yerində ölüb, xəsarət almış 5 sərnişin isə xəstəxanaya yerləşdirilib. Füzuli rayonu polis şöbəsi tərəfindən araşdırmalar davam etdirilir.